Deməli, uşaqlar, bugünkü ziyarətimiz kəndimizin digər igid övladlarından biri Şəhid Xəqani Nəsirovun ailəsinin ziyarətidir. Bayaqlarda məzarında ziyarətdə olarkən sizə qeyd elədim ki, şəhidimizin çox gözəl futbol oyununa marağı olub, futbol oynayan olub. Biz də istəyirik ki, şəhidimizin ailəsini ziyarət edək, ev muzeyini ziyarət edək. Elə uşaqlarla da şəhidlərimizi ziyarət edək elə. Vətənpərvərlik hissərin görürəm ki, uşaqlar yavaş-yavaş aşılanır. Həm də istəyərdim ki, şəhidimizin anası Aybəniz xala da öz ürək sözlərindən, uşaqları tövsiyələrindən inşallah qısa da olsa desin, anamızı da yormayaq, gedək davam edək digər şəhidlərimizin evlərinə inşallah. Aybəniz xala, buyurarsan, sən də. Allah köməyiniz olsun, ay Murad. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah canınızı sağ eləsin. Hörməti üzə görə çox sağ olun. Allah canınızı sağ eləsin. Allah işi üzə uğurcu eləsin. Çox sağ olun. Həmişə yad eləyirsiniz, həmişə gəlirsiniz. Allah sağlam can versin hamınıza. Sağ olun.